Qur'anın təfsirə, bəyana ehtiyacı var. Tərcümə ilə Qur'anın dərinliklərinə varmaq mümkün deyil. Qur'anın zahiri var, Qur'anın batini var. Qur'an dərin bir dəryadır. Onun dərinliklərinə baş vurmaq hər kəsin işi deyil. İmam Sadiq əleyhissalam nəql eləyir ki, Həzrəti Rəsul-i Əkrəm sallallahu aleyhi və aleyhi və səlləm buyurur: Ey insanlar, siz müvəqqəti keçid dünyasındasınız. Sülh və sakitlik dünyasındasınız. Burada olsanız da səfər astanasındasınız, Ağa Rəsulullah buyurur. Sürətlə hərəkətdəsiniz. Hər gün, hər saniyə, hər saat sürətlə getməkdədir. Siz gecəni və gündüzü görürsünüz, günəşi və ayı görürsünüz. Onlar hər şeyi köhnəldir, uzağı yaxınlaşdırır və hər şeyi gerçəkləşdirir. Səfər üçün hazırlaşmalısın. Səhabələrdən biri soruşur ki, sülh və sakitlik dünyası nə deməkdir? Ağa Rasulullah buyurur ki, imtihan və ayrılıq diyarı. Dünya evi müvəqqəti evdir. Biz bu dünyada 3 dənə suala cavab verməliyik. Hardanıq, hardayıq və hara gedirik? Fitnələr zamanı gərək Qur'ana sarılasınız. Qur'anı sərlövhə qərar verin. Qur'andan istifadə. Çünki o şəfaət edəndir və şəfaəti qəbul olunandır. Doğru danışan və təsdiqlənəndir. Ona tərəf gedəni cənnətə aparar, ona arxa çevirəni cəhənnəmə. Ən doğru yola yönəldən bələdçidir Qur'an-ı Kərim. O haqq ilə batili ayıran bir kitabdır. Onun bəyana və təfsirə ehtiyacı var. Qur'ana sarılmaq lazımdır, Qur'andan istifadə eləmək lazımdır və Qur'an bizim hidayət edən bələdçimizdir.